Mən bir ana kimi sizdən xahiş edirəm, tələb edirəm, bir ilkinin anası olaraq, günahsız ilkinin anası olaraq sizdən tələb edirəm. Prezidentimiz, baş prokurorumuz, mənim oğlumu günahsız yerə 8 aydır yatırdırlar. Mənim oğlumu mən tələb edirəm ki, günahı olmayaraq aparıb günahlı bir adam, kiminsə cinayətkarın yerinə basıblar. Mənim oğlumu buraxasınız. Gündə mənim qapıma Tovd rayon polis şöbəsi tərəfindən basqına gəlirlər. Nə qədər mənim həyatım basqın içində, mənim nəsil köküm qorxu içində sürünəcək bu qədər. Nəsil olaraq sizdən səslənirik. Bizimkini azadlığa buraxacaq. Qardaşın azadlığına qovuşdur. Önə-dönə xahiş edirik. Biz İbrahim müəllimkinin yaxın qonşusu olaraq hər gün, hər dəqiqə biz qorxu içində yaşayırıq. Həyəcan içində yaşayırıq. Həyəcan içində yaşayırıq. Ayın 4-ü günü günorta raydələrində bu evə baskı olmuqdur. Döyülən midvar xalamız, qonşumuz güclü təcrübələrə məruz qalıqdır. Sizdən xahiş edirik. Qondar cəmatı adından, Azərbaycan xalqı adından çox xahiş edirik. Bu işin üstünü açın. Əgər ilkindirsə günahsız, günahlı ilkindirsə, sübut eləyir. Sübut eləyir. Yox, sübut ilkindirsə, ilkini çıxardın, biz də rahat yaşayaq. Və bizim uşaqlarımız qorxu içində yaşayır, biz qorxu içində yaşayırıq. Günü büyüyünə qədər, günü büyüyünə qədər indi məktəb açılacaq. Bizim uşaqlar məktəbə gedəcək, necə gedəcək? Bizim sualımıza cavab verin. Verin bizim çağımıza. Bakıdan gəlirlər, otururlar, dururlar. Bir nəfər yanına heç kəsi bıraxmırlar ki, biz sözümüzü olaraq açıqlayaq deyək, danışaq. Dərdimizi kimə deyək? Bakıya gəldik, hər şeyə açıqladıq, danışdıq, qışqırdıq. Bütün Azərbaycan səsimizə, bütün dünya səsimizə baxdı. Bizə yazıqları gəldi. Belə şey olmaz, belə orqan olmaz, belə devlət olmaz, belə quruluş olmaz. Olmaz, yenə deyirik, olmaz. Haqq, ədalət üzə çıxmalıdır. Biz də bir anayıq, bir ana kimi sözümüzü deyirik. Nə qədər əsəbləşək, nə qədər əsəb keçirməliyik. Budur Azərbaycan qanunu, budur, qanun budur, bu deyə qanun. Devlət olsa 8 ayda cinayətkar tapılardı, tapılardı cinayətkar, tapılmıyor cinayətkar. Sənin də haqsız yatan balanın qapısını açsın, o körpənin də qətili tapılsın hamı, onun da yeri cənnət məkan olsun, o da bizim balamızdır, o da bir valideynin balasıdır. 8 aydır həbsxanada yatdığı yerdə gənə deyilmə, amma o yazığı görəsən kim? Allah cəzasını versin onu eləyənə. Allah cəzasını versin. Allah özü bizə yardım olsun. Bir cinayətkarı törədən çöldə bayırda gəzir. Bir cinayətkarı olmayanda bir günahsız əzəb-əziyyət çəkir, cəzə çəkir. Kim qorunur, kim müdafiə olunur? Bu cinayətin başında kim durur? Artıq o qədər şübhələr var içimizdə ki, bu cinayətin başında kim durur? Kim durur ki, bu müdafiə olunur? Bizdə burada dəfələrlə istintak zamanında, bizdən sorğular zamanında deyirlər ki, tək bu kənddə sizin ev yoxlanımıydı. Amma həqiqət belə deyil. Həqiqət odur ki, bu kənddə Nərmin itən bir gündən heç kəsin evi yoxlanılmıydı. Kiminin həyətinə giriblər, deyiblər ki, həyətdə nə var, nə yox, bizim də həyətimizə giriblər. Amma heç kəsin evi yoxlanılmıydı. Ta ki, həmin yanğın hadisəsi baş verənə qədər, həmin körpənin cəsədinin yandırıldığı vaxta qədər heç kəsin evi əsaslı yoxlanılmayıb. Yenə qonşularımdan soruşuram. Ay qonşular, kimin evi ayın 21-dən Nərmin itdiyi gündən yanvarın 6-sı arasındakı müddətdə kimin evi yoxlanıldı? Heç kəsin evi yoxlanılmayıb. Heç kəsin evi yoxlanılmayıb. Və mən bugün bunu məcburiyyət qarşısına qalıb qonşuları yığmışam ki, ay qonşular, həqiqəti xahiş edirəm, deyin, sağ olsunlar, onlar da həqiqəti deyirlər. Və burada nə üçün olmayan bir şeylər danışılır? Nəyə görə heç bir kimin evi yoxlanılmadığı halda yalnız deyilir ki, İbrahim müəllimin evi yoxlanılmayıb? Kimin sözü ilə? Məyər bir serjant, Murad bir serjantdır. Muradın nə qədər səlahiyyətləri var idi ki, o səlahiyyətlərindən istifadə edərək bizim evi yoxlanılmasına qadağa qoyurdu. Həm də Murad oradaydı mı? Xahiş edirəm, bunları bir daha araşdırın. Çünki əgər, mən belə başa düşürəm ki, əgər ilkinin ayın 6-sından getdiyini təsdiqləsələr, həqiqətən də ilkinin hansı işgəncələrə məruz qaldığı ortaya çıxmış olur. Bugün ilkinin işgəncə faktorlarını danırlar. Kim danır? Bu dövlətin
sakinlerini kim əzir? Həqiqət budur. İlkin ayın 6-sı günü Tovuz rayon polis şöbəsinin rəisi tərəfindən aparılıb. Bəli, və bəli, bir bəli. Daha ailə üzvlərinə göstərilməkdir. Cənab Prezident, yenə biz üzümüzü tutub sizə müraciət edirik. Biz sizə arxalanırıq. Sizə arxalanırıq ki, həqiqət bir gün üzə çıxacaq. Mən İlkinin atasıyam. İlkin 2020-ci il yanvarın 6-sında polis şöbəsi tərəfindən Nərmin Quliyevin ölümü ilə şərlənərək həbs edilib. O gündən bəri hələ biz İlkinin üzünü görə bilməmişik. Mənim oğlum günahkar deyil. Ancaq buna baxmayaraq, onun bizlə görüşməsinə imkan verilmir. İlkin günahkar deyil, o azad olunmalıdır. Bizim səsimizi prezidentə çatdırmırlar. Mən prezidentə müraciət edirəm. Hörmətli prezident, Mehriban xanım, sizə müraciət edirək, deyirəm ki, İlkin günahkar deyil. Uca Allahın varlığını and içirəm ki, İlkin günahkar deyil. Ona görə sizdən xahiş edirəm ki, bu işin ədalətli şəkildə araşdırmasına göstəriş verəsiniz. Əgər bu düzgün olarsa, onda İlkin azadlığa buraxılacaq. Bunu Nərminin xatirinə, uca Allahın xatirinə, haqq və ədalət naminə etməyinizi sizdən dönə-dönə xahiş edirəm. İlkin Süleymanov mənim qardaşım oldu. Onun 6-sı yanvar 2020-ci il tarixdə polis işçilər tərəfindən tutub həbs edilmişdi. O gündən bu günə qədər biz onunla görüş ala bilmirik. Mən sizi əmin edirəm ki, onun bu işlə heç bir əlaqəsi yoxdur. Ola da bilməz. Çünki İlkin o elə bir iş ömründə görə bilməz. Ona görə də mən sizdən artıq dərəcədə xahiş edirəm ki, İlkin Süleymanovun azadlığa buraxılmasına, işinin düzgün istintaq aparılmasına köməkdarlıq edəsiniz. Əgər bu iş düzgün aparılarsa, düzgün baxılarsa, İlkin azadlığa çıxacaqdır. Mən bunu bütün dövlət rəhbərinə, prezidentimizdən, vitse prezidentimizdən, Respublika prokurorundan, Daxili İşlər Nazirliyindən, Təhlükəsizlik Komitəsindən, Milli Məclisin bütün üzvlərindən, bütün Azərbaycanın ziyalılarından, dün Azərbaycanda imkanı olan şəxslərdən hamısına xahiş edirəm ki, bu işin düzgün araşdırılmasında bizə köməkdarlıq eləyəsiniz. Biz ücret səbrimiz tükənib. Biz dözə bilmirik. Nə qədər dözmək olar? Mən Respublika prokurorundan xahiş edirəm bu işin düzgün araşdırılmasında bizə yardımcı olsun. Hər dəfə biz Respublika prokurorundan cavab alanda deyirik ki, ayın 10-da tutulub. Amma bütün kənd cəhamatının qarşısında, bütün elin obanın qarşısında ilkin ayın 6-sında tutulub. Ona görə də sizdən xahiş edirəm ki, bizim işimizə köməkdarlıq eləsin. Bizim səbir kasamız dolub. Xahiş onu bilsinlər ki, biz nəsil axırıncı damla qanımıza qədər mübarizəyi davam etdirəcəyik.